Mən Tahirov Natiq 1969-cu il iyun ayının 10-da anadan olmuşam. 1992-ci ildə özüm könüllü Qarabağa getmişəm. Könüllü. Heç kim mənə aparmayıb, heç kim mənə tutmayıb. 1993-cü ildə üç tərəfimdən askol yarası almışam. Biri başımdadır, hal-hazırda. Biri də əyğimdadır. Amma birini ələtdə qoşub dalda çıxartdılar. Mən o çağdan bu çağa hələ Azərbaycan dövlətindən bir xeyir görməmişəm. Harada gedirəm, bu mənim yaralı kağızım. Bütün yaralandığım. Yaralanıb qospitalda tam sağalmamış, təzədən cənab prezident Heydər Əliyev yoldaş hakimiyyətə gələndən sonra yenə təzədən inamla, yenə təzədən könüllü yetmişəm. Yaralarım tam sağalmamış. Elə oldu ki, sonra prikaz çıxdı ki, evin tək uşaqlarını dala qaytarın. Mənə də gəldilər, dedilər ki, məsələn, evin tək oğlusan, qayıtmalısan dala. Hə, mən də ona əsasən çıxdım, gəldim. Demək, 95-ci ildə mənə tutdular, saldılar içəri. İki ay yarımdan sonra sudda bəraət verdilər ki, bu evin tək oğludur, özü könüllü vuruşub. Bıraxdılar məni. Sonra gətirdim, bütün sənədləri verdim vayinkomata. Bu kağızı mən düz yaralanından bəri mən bu kağızı ala bilmirəm. Bu, Mehriban xanımın göstərişi ilə bu kağız alınıb. Hələ bu kağız alınmır da, neçə ildir üstündən keçib. Bu kağızı da çıxartmışam ortalığa, indi heç nə eləyə bilmirəm. Budur, bunların var mənə qoyduqları hörmət. Axırda yazıblar ki, bu 92-də mən olmuşam Qarabağda, burada yazılıb 93-də gəlib Qarabağa, deyə burada. Heç yerdə işləmirəm, hara geyirəm, işə götürmürlər. Belimdə heç nə, bir balaca problem var. Ona görə heç yerə işə götürmürlər. Binəqədə işləyirdim, Binəqədə bağlandı. Sonra elə oldu ki, mənə söz verdilər ki, sizi Dubaya göndərəcəklər. Biz də getdik Dubaya. Bir il Dubayda işlədik. Olimpiyada başlayandan sonra biz gətirdilər Azərbaycana ki, burada işlə bərpa eləyəcəyik. Hələ də indiyənə kimi iş yoxdur. Bir ildir mən sürünürəm. Evdə də bir nəfər işləyir. Bir yoldaşım işləyir, 200 manat pul alır. Onunla kim dolana bilər? 200 manatla dolanmaq olar. Heç nə görmürəm də bu Azərbaycan. Əgər mən bu Azərbaycan üçün vaxtı ilə nə isə eləmişəmsə, mən heç nə görməmişəm. Budur bütün sənədlər. Mehriban xanıma 18 dənə məktub yazmışam. Bu da hamısı. Hamısının şeyləri. Hələ bir dənə cavab gəlməyib. Prokuratura mənə göndərdiyi məktuba bu. Gir internetə, deyir, orada bu saytı tap. Neçə dəfələrlə girmişəm. Deməli, bu 4 aydır, bu hələ sayt çıxa bilmir üzə. 4 aydır mən gündə girirəm bu sayta, tapa bilmirəm. Yoxdur. İndi əgər mənim əlimdə bu sənət varsa, bunu vayinkomat atır arxivin üstünə, biləcəri. Biləcəri də deyir ki, gəd otur orada gözdə göndərəcəyi vayinkomata. Mən indi neyiniyim, yaxşı. 21 ildir mən heç nə görmürəm. Nə pensiya, nə mavinat. Bunu da yazdılar ki, yəni ki, neyinirəm bunu mən? Cəmatı avtobusa doldurub aparırdılar, amma mən özüm könüllü, atamdır. Deyir də, bala, cəmatın 5-6 qardaşı var, heç biri getmir. Sən olub evin tək oğlusun. Deyirdim, fəxr eləyə, tək əmcə, zato fəxr elə ki, tək oğlum Qarabağda vuruşur. Bu da axırı, mənə qoyduqları hörmət. Prezidentə yazmışam, Mehriban xanıma yazmışam. Zakir Həsənova yazmışam. Ona 4 məktub ona gedib. 18 məktub Mehriban xanıma gedib. 1 məktub prezidentə gedib. Birin Sumqayıtın icra hakiminə yazmışam. Vayinkomatda da 2 gündə vayinkomatdayım. Vayinkomat nə deyir? Deyir, arxivə get, ver prokuraturaya. Mən prokuraturaya nəyə verim ki? Özümü verim prokuraturaya. Mən şəxsən oğlumu qoymaram geçsin Qarabağa. Mən şəxsən valideyn kimi qoymaram geçsin. Çünki mən görmədim. Azərbaycanda mən heç nə görmədim. Amma
könüllü iki dəfə getdim.